Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi bugün qəsdən adam öldürməyə görə tutulan tanınmış meyxanaçı Rəşad Dağlının cinayət işi üzrə ilk məhkəmə iclası keçirilib. Axşamaz xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Leyla Əskərova Məmmədovanın sədirliyi ilə baxılan iş üzrə dövlət ittihamını prokuror Orxan Səmədov müdafiə edəcək. Hazırlıq iclasında təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib, ilkin dinləmələr keçirilib. Prosesdə məlum olub ki, Rəşad Dağlıya Cinayət Məcəlləsinin 228.4-cü maddəsi ilə də ittiham verilib. Rəşad Dağlının vəkili Elvin Əliyev məhkəmənin qapalı keçirilməsi ilə bağlı vəsadət qaldırıb. Vəkil vəsadəti cinayət işinin materiallarında müvəkkilinin şəxsi və ailə sirləri ilə bağlı epizidlar olması ilə əlaqələndirib. Məhkəmənin qapalı keçirilməsi ilə bağlı vəsadət rədd olunub. İş üzrə baxış iclası mayın 1-nə təyin olunub.